Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda hər kəsin sevərək hazırlaya biləcəyi dadlı piroq reseptini sizinlə paylaşıram. Bunun üçün qaba 5 ədəd yumurta sındırmışam. Yumurtalar xırda ölçülüdür. Əgər sizdə yumurta iri ölçülü olarsa, onda 4 ədəd sındırın. Üzərinə 1 stəkan yarım şəkər tozu əlavə edirəm. Bunları mikserlə qarışdırıram. Tam ağarıb üstü köpüklənənə qədər yaxşıca qarışdırıram. Alınan qarışıma 1 stəkan süd əlavə edirəm. 120 ml bitki yağı. 2 xörək qaşığı robotdan keçirdiyim fındıq əzməsini də qaba əlavə edirəm. Bunları artıq mikserlə qarışdırmıram. Çırpıcı ilə qarışdırıram. Belə bir qarışım alınır. Başqa bir qaba 2 stəkan un tökmüşəm. Qeyd edeyim ki, istifadə elədiyim stəkan ölçüsü 200 ml-dir. Bir dolu paket, bir də yarım paket qabartma tozu əlavə edib bunları qarışdırıram. Hazırladığım un qarışımını ələyə tökürəm. Mələkdən keçirdirəm. Un qarışımının hamısını qaba birdən ələmirəm, hissə isə əliyib çırpıcı ilə qarışdırıram. İki dəfədən qaba əlavə edirəm, belə olduqda qarışdırmaq asan olur, içində topaqlar qalmır. Gördüyünüz kimi belə bir xəmir alınır. Hazırladığım xəmiri iki bərabər hissəyə bölürəm, onun üçün xəmiri eyni ölçüdə iki ayrı qaba boşaldıram. Ayırdığım xəmirin bir hissəsinə bir paket şəkərli vanil əlavə edirəm. Bir xörək qaşığı da un. Bunları da qarışdırıram. Belə bir vanilli xəmir hazırlayıram. İkinci hissəni kakaolu hazırlayıram. Bunun üçün bir xörək qaşığı, bir də yarım kakaonu ələyə tökülüb ələkdən keçirdirəm. Onu da çırpıcı ilə qarışdırıb, belə gördüyünüz kimi bir kakaolu xəmir hazırlayıram. Hazırladığım ağ vanilli xəmiri yağlı kağız sərdiyim formaya boşaldıram. Spatula ilə xəmiri formanın içində hər yerinə yayıram. Öncədən qızdırmış olduğum 180 dərəcəlik sobada 15-20 dəqiqə bişirirəm. Eyni qayda ilə də kakaolu xəmiri yağlı kağız sərdiyim formaya boşaldıb, onu da spatula ilə formanın içinə hər yerinə yayıram. Onu da 180 dərəcəlik sobada 15-20 dəqiqə bişirirəm. Gördüyünüz kimi biskvitlərim artıq bişib. Sobadan çıxartmışam. Vanilli bir də kakaolu biskvitlər qoyuram qalır, tam soyuyur. Biskvitlər soyuyunca bu arada krem hazırlayıram. Krem üçün 300 qram qatlaşmış süt götürmüşəm. Üzərinə 3 xörək qaşığı şokolad yağı əlavə edib qarışdırıram. Piroqu fərqli kremdən də hazırlamaq olar. Tək bişmiş qatlaşmış südlə, tək şokolad yağı ilə bu piroqu cemlə də hazırlamaq olar. Biskvitlər artıq soyuyandan sonra kənarlarının düz olması üçün kənarlarını bıçaqla kəsib çıxardıram. Hər iki biskviti eyni qaydada kəsirəm. Kənardan çıxan kəsiklərdə piroqun üstünü bəzəmək üçün istifadə edəcəm. Əvvəlcə kəsdiyim kakaolu qoşun üzərinə hazırladığım kremlə əlavə edirəm. Qoşun üstünə hər yerinə gələcək şəkildə çəkirəm. Üzərinə ikinci qoşu üzərinə yerləşdirirəm. İkinci qoşu yerləşdirəndən sonra biskviti bıçağla tam iki bərabər hissəyə kəsirəm. Kəsdiyim hissələrin birinin üstünə də yenə hazırladığım südlü şokoladlı kremlə çəkirəm. İkinci hissəni yenə üstünə yerləşdirirəm. Bu şəkildə hazırlayıb, üstünə krem çəkib, umutlarla bəziyib, doğrayıb süfrəyə vermək olar. Amma mən daha gözəl fərqli olması üçün həmən biskviti yenə iki bərabər hissəyə bölürəm.
Kestiğim parçaları yine videoda gösterdiğim kimi her birini iki beraber hisseye kesirəm. Belə gördüyünüz kimi bisküvitleri uzun sof şəkildə doğradım. Bisküvitlerden birini götürüb yan üstə çevirib üzerine hazırladığım südlü şokoladlı kremle çekirəm. Her yerine çekenden sonra diğer bisküvitin de yan tarafına krem çekirəm her yerine. Bisküvitlerin rengi bir-birinə karışıb gözəl görünməsi üçün ters çevirirəm. Bisküviti birini digərin üstünə yerləşdirib ters çevirirəm. Gördüyünüz kimi kakaolu tərəf üstə düşdü. Bu şəkildə bir-birinə yapışdırıram. Qalan kəsdiyim bisküvitlərin də yenə yan tərəfinə kremlə çəkirəm. Yan-yana bir-birinə yapışdırıb videoda göstərdiyim kimi bir ağ, bir kakaolu rəngi olmaq şərti ilə piroqu bir-birinə yapışdırıb belə hazırlayıram. Qalan kremi də hazırladığım piroqun üstünə yanlarına çəkirəm. Piroqun reseptini videomun açıqlama bölümündə qeyd etmişəm. Gördüyünüz kimi kənardan çıxan kəsikləri robotdan keçirib belə ovuntu halına gətirmişəm. Piroqun üstünü, yanlarını, hər yerini hazırladığım ovuntularla bəziyirəm. Piroqum demək olar ki, artıq hazırdır. Bu şəkildə hazırlayıb bir yarım saatlığa bərkiməsi üçün soyuducuya yerləşdirirəm. Təşəkkürə piroq necə alınıb, görünüşü də çox gözəldir. Çox asan hazırlanan bir piroq reseptidir. Görünüşü də çox gözəldir, dadı da çox ləzzətli olur. Hər kəsin rahatlıqla hazırlaya biləcəyi asan bir piroq reseptidir. Kəsdikdən sonra içərisi belə gözəl, şahmat şəklində görsənir. İstənilən kremlə bu piroqu hazırlamaq olar. İstəyə görə yağlı kremlə də bu bisküvitlərlə tort hazırlamaq olar. İstər tort kimi, istər piroq kimi çox ləzzətlidir. Hazırlayan hər kəsə öncədən nuş olsun deyirəm. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. Videomuzu beğenmeyi, dostlarınızla paylaşmayı, eğer videoda ilk defa görüşürüksə, yeni videolardan haberdar olmak için kanalımıza abone olmayı unutmayın.